Fakt gözün kabağında bir var ile neyse gelsen ki neyse göre danışırsan bizim geçerli yok 20 ile yakın ki bu gazete ne geldi de demiş ki danışmışsın. Biz Kəlbəcər rayonundan köşkün düşmüşük. 20 ildir bu köhnə avaryonlu binada yaşayırıq. Neçə dəfələrlə gəliblər, yoxlayıblar, fevqaladə hallar da gəlib, irək verib gedib, bizi evlə təmin eləməyibdirlər. 3 ayla, 4 ayla bir evdə yaşayırıq. Bizi evlə təmin eləsin. Mən saldat anasıyam, əskər anasıyam, bir oğlum var vətənini qorumağa yollamışam. Mən uçqunun altında qalanda məni kim burada müdafiə eləyəcəkdir? Gəlib bizim qazımızı kəsirlər ki, bura uçqundur, pis vəziyyətdədir, avaryonlu binadır. Buranın qazını, işığını kəsirik ki, burada bir hadisə olanda burada yanğın olmasın. Biz də 3 ailə, 2 dənə oğul övladım, 2 də ailəli, nəvələrim, ailəm, özüm pis vəziyyətdə yaşayırıq. Sıxıntı içindəyik, ailə gəlinlərin bir yerdə hamımız yaşaya bilmirik, ev pis vəziyyətdədir. Qış gəldi ki, damcının altındayıq, ora qab qoy, bura qab qoy, vedrə qoy ki, damcını ora yıq, bura yıq, düz qoş eləyə bilmirik, zülüm çəkirik. Nəvələrim axşama kimi xəstələnir, heç olmasa bizə yazıqları gəlmirək, körpə nəvələrimə yazıqları gəlsin. Hamı asma, onda bronxları pis vəziyyətdədir. Mənim özüm bu dəqiqə bronxlarım, onda ciyarım pis vəziyyətdədir. 50 adamım, ikinci qrupda ciyarımdan yatmış adamım, nə qədər nəmişdə yatmaq olar, nə qədər sıxıntıda, 2001-in neçənci ildir, davuşun başımda da çıxmış, nəsə danışam. Bir şey ki, vannada utamazlıq eləyəm, vannada, kapron vannada da, adam hamamlama, uşağı hamamlandırım, böyünə hamamlandırım. 90 yaşında qaynənəm var, mən onu 50 ildir, 3 sınıfdır, qucağımıza vannada and olsun Allah, vannanın içində vedrəni qoyuruq, onun içində çimizdiririk. Biz də xahiş eləyirik prezidentimizdən, bizi acınacaqlı vəziyyətdən görsün, özü şahid olsun ki, yəni bir belə sakini, bir belə qaşqını, yəni pis vəziyyətdə yaşayır. 2000-ci ildir, 2001-ci ildir hələ biz vannada üzr istəyirəm, uşaqlarımızı yuyundururuq, kanalizasiya şəraiti yox, hamam şəraiti yox, su şəraiti yox. Bax, ora gələn bir su xətti idi, o da məhv olubdur, yoxdur eşinə. Suyu nə qədər adam qonşudan su daşıyar, məcburuq ki, bu yaşayışda yaşayırıq. Da dözülməz vəziyyətdə yaşamışıq, da indi dözə bilmirik. İdara binasında yaşayırıq. Yəni, yaşadığımız bina o dərəcədə yəni, yaşamaq üçün yəni, çox da fəaliyyətli deyil də. Olduğuna görə yəni çox burada çox iştirak eləyə bilmir də. Yəni işlə əlaqəli işlədilər. 29 yəni, o bizim də yəni da nə lazım idi biz sənə yəni aydınlıq gətirdik ki, vəziyyətimiz belədir. İndi siz də öz növbənizdə bizim məsələdə bizim səsimizi yəni kimsə kömək eləyər. Dövlət tərəfindən bilsinlər ki, burdakı olan da məcburi köşkündə yaddan çıxmaz. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.